Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün kanalımızda evdə asan üsulla kruasanın hazırlama qaydası olacaq. Xəmiri hazırlamaq üçün lazım olan ərzaqlar bunlardır. Yoğurmaq üçün geniş bir qab götürmüşəm. İçərisinə bir dolu stəkan ılıq su, bir stəkan ılıq süd əlavə edirəm. Bir xörək qaşığı maya, bir xörək qaşığı da şəkər əlavə edib yaxşıca qarışdırıram. 2-3 dəqiqə gözləyirəm ki, maya aktivləşsin. 2-3 dəqiqə sonra kütlənin içərisinə yarım çay qaşığı duz, bir ədəd bütöv yumurta, digərinin isə ağını əlavə edirəm. Sarısı üzəri üçündür. Bir paket vanil. 2 xörək qaşığı da duru yağ əlavə edirəm. Duru yağ olaraq qarğıdal yağı götürmüşəm. Unu az-az əlavə edib əlimlə xəmir yoğururam. Bu xəmirə təxminən 7 stəkan yarım un gedir. Unu az-az əlavə etmək lazımdır ki, xəmir çox bərk olmasın. Xəmiri yoğurduqdan sonra qabın içərisinə yerləşdirib, üzərini salafanla çay dəsmalı ilə örtüb, gözləmək lazımdır ki, tam açsın. Xəmir acıdıqdan sonra salafanı götürüb, havasını çıxardıram. Sonra xəmiri dəzgahın üzərinə yerləşdirirəm. Əlimlə bir yerə yığıb, hissələrə böldükdən sonra kündələr hazırlayıram. Ayırdığım kündələri una batırıb yenidən hazırlayıram ki, yayarkən rahat yayılsın. Bir-bir dəzgahın üzərinə kündəyə un səpib azacıq yayıram. Çox nazik yaymağa ehtiyac yoxdur. Boşqabın içərisinə biraz un səpmişəm. Yaydığım yuxanı üzərinə yerləşdirdikdən sonra otaq temperaturunda yumşalmış yağ çəkirəm. Kərə yağı və yaxud da margarindən istifadə edə bilərsiniz. 200 qram yağ götürmüşəm. Yağ yumşaq olmalıdır ki, yuxaların üzərinə asanlıqla çəkilsin. Yerdə qalanları da eyni qaydada yayıb, üst-üstə yerləşdirib üzərinə yağ çəkirəm. Sonuncu yuxanı yerləşdirdikdən sonra sonuncu qatın üzərinə yağ çəkmirəm. Xəmirin üzərini salafanla örtüb soyucunun buzluğunda ən azı 1 saat saxlayıram ki, yağ donsun. Xəmirin içərisindəki yağ donduqdan sonra soyucudan çıxardıram. Dəzgahı və üzərinə un səpib, əlimlə azacıq yastıladıqdan sonra oxlov yardımı ilə yayacağım. Yuxanı yaydıqdan sonra bu qaydada üst-üstə qatlayıram.
Hazır xəmiri 2 hissəyə bölürəm. Dəzgahın üzərinə xəmirə un səpib yayırım. Təxminən 3-4 millə nazikliyində yaydığım xəmiri bu qaydada kəsirəm. Kəsdiyim hissələrin üzərinə qara pletka şokolad yerləşdirirəm. Xəmiri bu qaydada kurasan formasında bükürəm. Bükərkən dartaraq bükmək lazımdır ki, qatları daha çox bilinsin. Xəmirin yerdə qalan hissəsini də yayıb eyni qaydada kəsirəm. Üzərinə şokolad yağı və cem əlavə edib kurasanı hazırlayacağım. Qeyd edim ki, şokolad yağının hazırlanma qaydası kanalımızda var. Linki videonun alt hissəsinə yerləşdirəcəm. Yerdə qalanların da üzərinə cem əlavə edirəm. Mən ərik cemindən istifadə etdim. İstənilən cemlə kurasanı hazırlaya bilərsiniz. Gördüyünüz kimi bu qaydada bükürəm. Bükərkən xəmirin uç hissəsindən dartıb bükmək lazımdır. Kurasan formaların hazırladıqdan sonra üzərin salofanla çay dəsmalı ilə örtüb ən azı 10-15 dəqiqə gözləyirəm. 10-15 dəqiqə sonra artıq kurasanları hazırlamaq olar. Salofanı götürüb üzərinə yumurta sarısı çəkirəm. Bir ədəd yumurta sarısına 2 xörək qaşığı duru yağ əlavə edib qarışdırmışam. Yüksək dərəcəlik sobada kurasanları pişirirəm. Pişənə yaxın ventilyasiya düyməsini də işə salıram ki, içərisi tam pişsin. Artıq gördüyünüz kimi kurasanlar hazırdır. Həqiqətən də çox gözəl pişibdir. Üzəri xırçıltılı, içərisi isə yumşaq alınıbdır. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara nuş olsun.